ayrılma elə, ağlattın məni. Dünya mənim olsa gülə bilmərəm. Bir saxta baxışa sən satdın məni, daha çağırsan da dönə bilmərəm. Əməkdar artist Metanət İskəndərli və bacısı Sədaqət. Onları bir-birinə bənzədib, hətta səhv salanlar oldu. Toyun yiyəsi yaxınlaşıb. Mətanət xanım, çox sağ olun, Mətanət xanım. Mən də onu pərt eləməmək üçün səsimi çıxartmamışam, amma məclis bitəndən sonra demişəm ki, çox sağ olun hər şeyə görə, amma mən Mətanət xanım deyiləm. Uşaqlıq illərindən bacıların ürəyi müğənni olmaq sevdası ilə çırpındı. Nənəm həmişə deyirdi ki, balışların üstünə atırdılar köhnə vaxta. Onu deyir, bağlayırdı Mətanət, bükürdü özünə. Birində sən eləyirdin, o deyirdi ki, oxuyur Zeynəb xanlar, ama sən də deyir, danışa bilmirdin, yaxşı deyirdin ki, oxuyur Zeynəb xanlar. 17 ildə artıq mən müğənni sənətinə məşğulam. Hər yerdə sual verirlər ki, həcəb Mətanət xanımdan siz bir yerdə çıxıb oxumursunuz. Mətanət xanım sizə dəstək olub, Mətanət xanım bəlkə sizə mani olur. Düzdür, sənətdə deyirlər, var bacılar, kimsə öncədən sənətdədsə deyirlər ki, hə, mənim qarşımı kəsdi. Mənim ayağımdan çəkdi, amma yəni bizdə belə bir söhbət ola bilməz. Ailənin son beşiyi olan Sədaqət onu bacısından sonra qəbul etməyənləri də anlayışla qarşıladı. Onu sevənlərin ordusu, bəlkə yaxşı səni qəbul eləyir, yaxşı da qəbul eləmir. Tənqid insanı puxtələşdirir. Mən hər addımda bacımı fikirləşirəm ki, yəni məsuliyyət daşıyıram. Mən başımın tacıdır. Elə onun kölgəsində də qalsam, o mənim üçün bir şərəfdir. Bacısının ad-sanı ilə gurur duyan Sədaqət ötən illərə qayıdıb unuda bilmədiyi xatirəsini bölüşdü. Mətan həmişə yatanda yorğanını belə aralayırdı, deyirdi, sədiş, qaç qucağıma, qaçırdım, mən də uzanırdım. Qucaqlayırdı məni, belə öpürdü, başımı sığallayırdı, deyirdi ki, sədiş, sən o qədər çox istəyirəm, birdən sən ölsən. Mən neyəyərəm? Hədsiz kövrək olan bacısının həssaslığı onu olduqca pərişan etdi. Bacım ağlayır, amma mən əsəbləşirəm o ağlayanda. Ürəyim qan ağlayır, amma mən ağlamağımı ona göstərməyəcəm, göz yaşımı göstərməyəcəm ki, qoy, o bilməsin ki, mən zəifəm. Mənim atam çox kövrək insandır, çox. 76 yaşı var və çox uşaq kimidir. Təsəvvür edin ki, o Hind filmlərinə baxır indiyənə kimi, oturur, ağlayır. Bu yaxınlarda atam əməliyyat olundu. Anamla atam biraz yola getmirlər, yəni yaşlı vaxtlarda hamı deyir. Anam məndən qalır, atam da Mətanətlə qalır. Anam çətin xarakterli bir xanımdır. Sədaqət İskəndərli ilk dəfə Şova TV-nin efirində valideynlərini barışdırmaq üçün çağırış etdi. Həyat çox qısadır, mama. Sənə qurban olun, atamı incitmə. Atamla barış və mehriban ol. Bici mehribançılıq qalacaq sizə.